Dan şair, humanist mütefekkir Nizami Cezevi'nin anadan olmasının 880 illiğinin ölkəmizdə və dünyada il boyu təntənə ilə qeyd edilməsi ilə bağlı yaxın günlərdə imzaladığı sənədcan hər yerdə milli mənəvi dəyərlərimizin dövlət səviyyəsində himayə edilməsinin növbəti parlaq nümunəsi kimi qarşılanır. Qüdrətli söz və fikir ustadının insanları daim əxlaqi kamiliyə çağıran və yüksək mənəvi keyfiyyətlər aşılayan zəngin yaradıcılığının bəşər mədəniyyətinin nailiyyəti kimi müstəsna əhəmiyyətini nəzərə alaraq dövlət başçısı 2021-ci ili ölkəmizdə Nizami Cənzəvi ili elan edir. Bugünkü tədbirimiz də məhz bu səbəbdən planlaşdırılır. Nümayəndəsi, dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Cənzəvi bəşəriyyətin bədii fikir sənayesində yeni səhifə açılmış nadir şəxsiyyətlərdədir. Ayrılmaz hissəsinə çevrilmiş tarla bilgisi əsrlərdən bəri şərqin misilsiz mədəni sərvətləri təzinəsində özünə məxsus layiqli yerini qoruyub saxlamaqdadır. Sonra müəssisələr, məktəblər, sülədə yəni mədəniyyət yerləri, məktəblər bunu qeyd eləsinmək, ya onlayn şəkildə, onlayn deləmək olardı. İndi bugün ona görə onlayn eləmədik ki, biz bilirsiniz, bir dəfə sizlə Nazlı müəllimə bir tədbirdə onlayn elədik. Yəni bu da mümkün idi. Amma indi hal-hazırda Şuşada bizə genişlikdir, uşaq da azdır, ona görə birbaşa ilə tədbiri müəllimə hazırlayıb, yenə problem yaratmaq. Qənaiyyətə riayət edərək zahidanə, sadə bir həyat tərzi ilə yaşayır. Təbəzzükarlıq Nizami həyatının ana xətti olur. Firdovsi məşhur şəhnaməsinin Qəznə sarayında ona ayrılan xüsusi otaqda yazdığı halda Nizami dünyaca məşhur olan 5 poemasını sadə evində yazmış və bundan heç bir mənfəət ummamışdır. Gəlin Nizami Cənzəvinin ilk öncə o təhsilini Gəncə mədrəsələrində almış, daha sonra şəxsi mütaliə yolu ilə elm və fəlsəfəni mükəmməl öyrənmişdir. Nizami Cənzəvi elm fəlsəfəsini, Yunan tarixini, dədim Yunan tarixini də mükəmməl bildiyi halda fəlsəfə, Yunan fəlsəfəsi və astronomiya ilə tibb və artıq içləndə dəf verir su da. İnci tək sözlərdir, az danışın, az deyil. Qoy az sözlərinlə dünya bəzərsin. Az sözün indi tək məyansız olmaz, çox sözün kərpiz tək qiyməti olmaz. Əsli təmiz olan saf mirvarilər, suya və torpağa min bəzək vurar. Mədənlə dolsa da hər xəzinə, hər kiçik zərrəsi dərmandır yenə. Ürəyi oxşayan bir dəstə etsək, yüz xırmaq otundan yaxşıdır gərsək. Göydə yüz ulduz yansa da göylərdə inan, bir günə baş əymək xoşdur onlardan. Göydə parlasa da nə qədər ulduz günəşdir, nur verən aləmə yalnız. Ələfdən görərdi, kəndi tikəsi bir təhər, dolana gün görərdi. Qılımsı ərlərin ki, düşərdi qalxanları məzarlı kəndisdən, döşərdi qalxanları məzarlı kəndisdən. Kəfənsiz kəfənin duvalı idi kəndisi, Naçar ağzının subağı idi çərtici, bir gün yenə öz işi ilə başını qatdı qoyca, əldən dildən düşərək qan tərəb atdı qoyca, birdən-birə göründü gözə bir cavan olan, başladı məzəmətlə sözə bir cavan olan. Bu düşkünlük zəlillik sən zəhara yaraşır, palçıq saman yoğurmaq muzdurlara yaraşır, bir qarın sürət yüzünü zavrını tökməsən. Bu kərpiç qəlbini yandırıb külə döndər, ömrün təzən balını öz əlinlə gülə döndər, daş kimi kəltənlərə bel vurmaqdan nə çıxar, bəlinli palçıqları yoğurmaqdan nə çıxar, qocasan qocaların yerişin yerisən, yorularsan cavan yerişin yerisən sən. Nadanlıq havası var başında, axsaqqala gülürsən, belə cavan yaşında, qocalar kərpiç kəsər, halallıqla yaşayar, köləklər əsir qullar, ağır yüklər daşıyar. Qarşında boyun bücüb, əl atmayın deyəmən. Əzəldən əl atmışam, belə bir peşəyəmən. Qarşında boyun bücüb, əl atmayın deyəmən. Əzəldən əl atmışam, belə bir peşəyəmən. Nə xəzinə yığanam, nə də tirinə geyənəm. Öz halal zəhmətimin çörəyini yeyənəm. Halal can nimətimə naşükür olma mənim.
sənin. O daya sən vuran, düşmanlık sözündən, gözün sən canında, yaş atıqdı gözündən. Dünya görmüş insandı, qoca belə qocaydı, namuslu zəhmətiylə el gözündə qocaydı. Unut dünya evini, sən burada nizami, məsləh keşfi etdirər, hər burada nizami. Lakin şair, nədən danışırsa danışsın, ictimai ədalət ideyasını, insan ləyaqətinin ucalığını, əməyə, elmə, sənətə vermək hissini ön plana çəkir. Poemada əksin təxmin 20 məqalətdə məhz bu məsələlərə daha çox önəm verilir. Bu məqalətlərin məzmunu ilə səsləşən 20 hekayətdə isə şair oxucusunun diqqətini ibrətamiz hadisələrə cəlb edir. Onu düşünməyə, nəticə çıxarmağa yönəldir. Əsərdə xalq və hökumət probleminə xüsusi diqqət edilməsi şairin insana məhəbbətindən irəli gəlirdir. Poemadakı məqalətlərdə insanın mərtəbəsi haqqında, ədalət və insafı götürmək haqqında, padişahın rəyyəti qayğı göstərməsi haqqında və s. hekayələrdə isə Nurşiravan və Bahuşların söhbəti, Sultan Səncər və Qarı, zalim padişah və zalimin dastanı və s. hökumdarlara təsir etməyə çalışır, onları ədalətli olmağa, xeyirli xəmərlərə səslənir. Hadisələr bizə bir dənə məlumat verib soruyor. Şairin ikinci poeması Xosrov Rəşidov poemasıdır. Poemanın 180-ci bağışlar. Həmin gecə Xosrov yuxuda babası Ənşirəvanı görür və Ənşirəvanı ona Şirin adlı arvad Şahlı haqqında xoş xəbər verir. Xosrovun yaxın dostu olan rəssam Şahlur, Şahzadəyə Azərbaycan hökumdarı Məhrubani və onun gözəllər gözəl qardaşı qızı Şirindən bəhs edir. Şahlurun kəsimini eşidən Xosrov görüşündən Azərbaycan şahzadəsinin şirinə vurulur. Şahlur şirini axtarır. Sonra nəhayət ki, Məcnun dünyaya gəlir. Onun adını Qeyis qoyurlar və Naz-Nemət içərisində böyüdürlər. Daha sonra təhsil alması üçün Qeyisi məktəbə verirlər. O qəbilə qızları ilə birlikdə oxuyur. Bu qızlar içərisində Leyli adlı gözəl bir qız var. Qeyis onu görür və sevir. Qız da onu sevir. Bu iş birə dişə düşür. Qeyisə Məcnun ləqəbi verirlər. Leyli isə ondan ayrılırlar. Qeyis hər gecə xəlvətcə sevgisini görməyə gedir və ayrılığa aid şeirlər oxuyur. O artıq evindən və ailəsindən uzaqlaşır. Bir gün Məcnun Leylinin çadırı yanından keçərkən onu görür. Hadisədən xəbərdar olan ata elçi gelir. Leylinin atası onları yaxşı qəbul etsə də qızı verməkdən boyun hökmdar Neymanın yanına göndərdi. Neymanın göstərişi ilə yeni möhtəşəm saraya karnat işə alır. Bir gün sarayın otaqlarının birində Bəhram 7 müxtəlif ölkədən olan 7 şəxslərdən portretlərini görür və aşıq olur. Atasının ölümündən sonra Bəhram İrana qayıdır və taxta çıxır. Haşibiyyətə gəldikdən sonra Bəhram 7 şəxslərdən axtarışına başlayır, onları tapır və evlənir. O, memarlara yeni arvadların hər biri üçün möhtəşəm sarayların inşa olunmasını əmr edir. Memarlar bildirirlər ki, astrologiyaya görə yer kürəsinin hər hissəsi bir planetin idarəsi altındadır. Və Bəhram məsələt görürlər ki, sarayların hər birini əsasən İskəndərin adam olmasından, onun təlim-tərbiyə almasından, başqa ölkələrə hərbi məqsədlə səfər etməsindən danışılır. İlk öncə Filippin hökmdarı Feyrəqusunun ilk oğlu dünyaya gəlir və o şir qızından olur. Onun adını İskəndər qoyurlar. O tək oğlunun təlim-tərbiyəsini Niqumaş adlı alimə tapşırır. Alim onu yaxşı təlim-tərbiyə edir. Feyrəqusun öldükdən sonra boş qalmış taxtaca onun oğlu İskəndər keçir. İskəndər Niqumaşa söz verdiyi kimi Ərəstunu özünə baş vəzir seçir. Bu zaman Ərəstun ölkəni çox yaxşı idarə edir. Ərəstunun da fikirləri ilə ölkəni birlikdə idarə edirlər. O zaman Yunanistan həyata faydalı bir elmi axtar. Bu əhli gizgilər gəlbərində sən özünü şərh edib, özünü öyrən. O öz vicdanının sirrinə açar. Çünki bu marifət qəlbə nur saçar. Hilədən, riyadan daim kənar ol. İsa marifətli, həkim ol.